Qorxuram ki, yaxşı rəfiqəmi itirərəm. O da həyatında bir yaxşı rəfiqən olsun. Yaxşı rəfiqənin, belə deyək, gözəl ətri olur. Gözəl ətirdə onunla rəfiqəlik eləsən, onun da ətri sənə keçəcək. Məsələn, get otur 1 saat otur, ətir dükanında get otur 1 saat. 1 saatdan sonra çıx oradan, görürsən ki, həmən ətrin iyi səndən gəlir. O Sədi Şirazi, mən bunu bir dəfə demişəm. Sədi Şirazi şeirində yazıb deyir, bir dəfə yolla gedirdim, gördüm belə, biraz dayandım, sükut elədim, gördüm nəsə burnuma yaxşı bir də iyi deyir. Gözəl ətr isi gəlir burnuma. Deyir, baxdım, gördüm ki, qabağımda bir dənə yarpaq düşüb, yarı tərəfi quruyub, yarı tərəfi yaşıldır. Amma çox gözəl bundan ətr isi gəlir. Yarpaqdan gözəl ətr isi gəlir. Deyir, götürdüm əlimə, yarpaqla başladım danışmağa, şeirlərində yazıram. Deyir, yarpaqla başladım danışmağa, dedim, yarpaq, sən nəsən, sən gülsən, çiçəksən, sən nəsən belə gözəl bir ətr isi gəlir səndən. Adətən gözəl ətr isi güldən gələr. Bağdan gələr, bağçadan gələr. Deyir, yarpaq qayıtdı mənə dedi ki, yox, mən nə güləm, nə də çiçəyəm. Mən bunlar deyiləm. Amma bir müddət gül kolunun dibində bitmişəm. Onun ətri mənə keçib. Onun ətri mənə deyib. Yəni, yaxşı dostun, yaxşı rəfiqənin gözəl ətri var, onunla dostluq eləmək deyər. Onun ətri səni keçər. Qorxuram, bəli, yaxşı dostumu itirərəm. Bu yaxşı qorxudur. Qorxuram, gözəl rəfiqəmi itirərəm. Bunlar yaxşı qorxudur.